Azərbaycanda Böyük Qafqaz Dağları ərazisində icma əsaslı dəyər zəncirinin genişləndirilməsi, Avropa İttifaqı tərəfindən maliyyələşən Slow Food Təşkilatının Azərbaycan Turizm Bürosu ilə birgə həyata keçirdiyi layihədir. Məqsəd Azərbaycanda kənd icmalarının iqtisadi dirçəlişini və rifahını təşviq etmək, yerli kulinariyanı və mədəni irsi qiymətləndirmək, həmçinin agro-biomüxtəliflik ehtiyatlarının səmərəli idarəsi və məhsuldar istifadəsi modelini təbliğ. Layihə Şəki, Zaqatala və Dağlıq Şirvan iqtisadi rayonlarının bir hissəsini əhatə edir. 2018-ci ildən Slow Food layihəsi həyata keçirilir. Layihə çərçivəsində arxamda gördüyünüz bu xəritə daxil olan rayonlarda unudulmaqda olan qida məhsullarının yenidən bərpası həyata keçirilir. Azərbaycan Slow Food turizm modelinin inkişafı üçün geniş imkanlara malikdir. Bu turizm modelinə görə yerli biomüxtəliflik qorunur və kənd icmaları formalaşdırılır. İtburnu siropunun istehsalı və onu bugünkü gündə xaricə çıxartması üçün səylə çalışırıq. Məqsədimiz həm dədə-baba itburnu siropunu yaymaq, onu istehsal eləmək və onu çoxaltmaqdır. Dövlət Turizm Agentliyi sədrinin müşaviri Kənan Qulzadə layihənin turizm və kənd təsərrüfatını birləşdirdiyini deyib. Bildirilib ki, yerli adət-ənənələr, milli mədəni irsin qorunması baxımından vacib olan proqram regionlarda agroturizmin inkişafına töhfə verəcək. Qastroturizm, ümumi turizm təcrübəsinin ayrılmaz bir hissəsidir və müxtəlif qurumeləri və eyni zamanda digər səyahətçiləri hər hansısa bir destinasiyaya səyahət etməyə həvəsləndirir. Layihənin Şəkidən sonra başqa rayonlarda da tətbiqi nəzərdə tutulur. Şəki mədəniyyət, incəsənət, kənd təsərrüfatı və gözəl təbiət bölgəsidir. Sevinirəm ki, Azərbaycan Turizm Bürosu və Azərbaycan Turizm Agentliyi bu layihəni dəstəkləyir və nəinki Şəkidə, hətta Lənkəran və Astara bölgəsində də tətbiq etmək istəyir. Onu da qeyd edək ki, layihə çərçivəsində kənd yerlərinin balanslı inkişafına dəstək göstərilib, dayanıqlı qida sistemlərinə töhfə verilib, yerli və regional qida zəncirləri təbliğ olunub. Rasim İslamov, Bəxtər Atayev, İTV Xəbər, Şəki.